Abşeronda 7 obyektdən oğurluq eləyən şəxs saxlanılıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində Xırdalan şəhərində fəaliyyət göstərən yaşayış obyektlərindən eləcə də vətəndaşlara məxsus şəxsi avtomobillərdən külli miqdarda oğurluq eləyən əslən Yardımlı rayonundan olan Rəhman Dadaşzadə tutulub. Onun ətrafında araşdırma aparılan zaman məlum olub ki, Rəhman Dadaşzadə indiyə qədər ayrı-ayrı şəxslərin obyektlərindən külli miqdarda pul, maşın yuma aparatı, notebook kompüteri, telefon aksesuarları və digər qiymətli əşyaları oğurlayıb. Saxlanılan şəxs oğurladığı malları dəyər-dəyməzə satıb əldə etdiyi pulu isə özü üçün xərcləyib. Hazırda vətəndaşlara dəyən ziyanın məbləği müəyyənləşdirilir. Faktla bağlı araşdırma aparılır. Neçə obyektdirmisən? 6-7 dənə burada obyektdir. Xırdalan şəhərində. Əsasən nə aparırdın? Əsas pul üçün, yəni məqsədim pul götürmək, pul əldə etmək üçün gedirdim. Nədir o? Pulu özümə xərcləyirdim, əyin başımı alırdım, yeməyimi alırdım.